Döyüşlər zamanı 180'dən çox yaralı çatmışam. Sayın bilmədiyim şəhidlərdir. 44 günlük vətən müharibəsi bitdikdən sonra mənə xidmətə uyğunsuz kimi xidmətdən təxsis ediblər. Kanalımıza müraciət edən Tərtər rayon sakini Eltac Bəhrəmli deyir ki, o Tərtər rayonunda en saylı hərbi hissələrdən birində müddətdən artıq hərbi xidmət qulluqçusu olaraq sanitar işləyir. 44 günlük vətən savaşında 180'dən artıq yaralını döyüş bölgəsindən təxliyə edib və 3 dəfə də yaralanıb. Bütün bunlara baxmayaraq ona xidmətə uyğunsuz olduğunu deyərək xidmətinə xitam verilir. Eltac deyir ki, onun xidmətinə xitam verilməsinə səbəb isə komandirinin onunla prinsipə düşməsi olduğunu və haqqını istədiyi üçün xitam verildiyini deyir. Döyüşçümüz üzünü ölkə başçısı İlham Əliyevə tutaraq onu yenidən xidmətə bərpa edilməsini və hüquqlarının qorunmasını xahiş edir. Salam, mən Bəhrəmli Eltac Müşüqoğlu, Tərtər rayon İsmailbəyli kənd sakini. Mən Azərbaycan Respublikası Müdafiə Nazirliyinin Tərtər rayonunda en sayılı hərbi hissəsində müddətdən artıq kimi sanitar təlimatçı vəzifəsində xidmət göstərmişəm. 44 günlük vətən müharibəsi başlayan zaman özüm könüllü olaraq bölməmdən çıxaraq şəhidlərin və yaralıların təxliyə qrupunda iştirak etmişəm. Döyüşlər zamanı 180'dən çox yaralı çatmışam. Sayın bilmədiyim şəhidlərdir. Təxliyə qrupundan əlavə olaraq hücuma keçən bölmələrlə birgə keçislərdə iştirak etmişəm və 44 günlük vətən müharibəsi bitdikdən sonra mənə xidmətə uyğunsuz kimi xidmətdən təxsis ediblər. Səbəb isə adın da bu qoyublar ki, sən xidmətə uyğunsuzsan, sənin töhmətlərin çoxdur. Amma əslində isə səbəb bu deyil. Komandirin haqlı yerə yəni cavab vermişəm. Sual verib kimi söz sual var, mən demişəm ki, mənim, deyəndən sonra məndən düşüb prinsip artıq. Məni şəhər məhkəməsinə çıxararaq mənim töhmətlərim çox olduğunu bildirdilər və niyə götürülməyib. Bunun götürülməsiylə bağlı raport veriblər, yaddan çıxıb götürməyiblər. Bu döyüşlər bitdikdən sonra hərbi hissə komandirinə mən yaxınlaşıb bildirmişəm ki, mənim heç bir yerdə adım gəlməyib. Nə medanla bağlı, nə tərtif olmağından bağlı. Mən axı bu qədər döyüşlərdə əziyyət çəkmişəm. Mənə isə bildirir ki, mən yeni gəlmişəm bura, mənim heç bir şeydən xəbərim yoxdur. Ona bildirdim ki, mənim şikayətim var da, şikayətimi bildirə bilərəm mən? Deyib, ürəyin hala istəyir, şikayətimi bildir. Mən isə Kərəm Vəliyevin köməkçisi gəldi hərbisiyə. Ona yaxınlaşıb şikayətimi, problemi bildikdən sonra bilmişəm ki, belə bir hadisələr var da, mən döyüşdə əziyyət çəkmişəm, belə bir işlər olub, hamısı heç kəsi qiymətləndirməyiblər. Gizlənənlərə nə qiymət deyiblər, əziyyət çəkənlərə nə qiymət. Mən sizə problemləri deyirəm, belə anonim sorğularda da belə yazmışıq, pulla üstünü örtüblər, nə ilə üstünü örtüblər bilmirəm. Amma bunu deyəndən üstünə bir müddət keçəndən sonra bilirəm ki, məni təxsis eləyəcəklər. Mənə dedi ki, ola bilməsi ilə bir hadisələr və üstündən bir neçə gün keçdikdən sonra məni xidmətə uyğunsuz kimi təxsis ediblər. Səbəb isə budur, töhmətin çoxdur və sən xidməti vəzifələri bacarmırsan. Ortaya belə bir sual çıxır. Mən xidməti vəzifələrimi bacarmıramsa, döyüş zamanı necə olur ki, 180'dən çox yaralını döyüş meydanından təxliyə eləmişəm? Nə qədər şəhidləri çıxarmasında iştirak eləmişəm? Elə bir gün olub ki, neytralda bizim 13 nəfər zabit və əskərlərimiz qalıbdır gün ortadan. Gecə saat 3-də mən özüm öz başıma gedərək, yanımda 2 nəfər də mənə köməyə gəlirlər. Onları oradan təxliyə etmişik. Görə, bugünkü gündə sözümüzü deyirik, təxris edirlər. Demişəm ki, şücayətə görə nəyə görə adım medala yazılmayıb, mənə deyib ki, sənin şahidlərin olmalı, nələr olmalı, uzun məsələt deyim, biraz çətin olayım mənə. Necəyəm şücayətlə sübut eləməsən? Sübutum budur da, öz başıma neytralda öz canımı atmışam, başqasının canını qurtarmışam, özüm də yaralanmışam orada. Özüm 3 dəfə yaralanmışam. Birincisində kontuziya, ikincisində baş beyin silkələnməsi, üçüncüdə isə 82 minutun partlayışı nəticəsində kontuziya və qəlb yaraları almışam. Çıxarılanlar çıxarılıb, çıxarılan bilməyən nə isə ayağımda və qarnımda qalıb hazırda. Mən şikayətimi bildirmişəm
Müdafiə Nazirliyinə, Ambusmana, Tərtər rayon deputatının köməkçisinə bildirmişəm ki, deputatla görüşəm, o isə mənə deyib ki, deputat hazırda da budur, deyə mələqə nömrəsi deyirsən, əlaqə saxlayacaq. 20 gündür, 25 gün keçib üstünə hələ bir baxılmır, nə zəng eləmir, ölübsən, qalıbsan. Bu ki, yaralanan vaxtdan su tökülüşürlər, bir-bir gəldilər evə, reklam edirlər, nədən şəkil çəkirlər ki, vətən pərvərdilər. Amma döyüş vaxtı mən onların birini tapa bilmirdim, gəl bizə bir köməkli eləyən olar. Elə bir günümüz olur ki, biz 2 gün üstün açsız qalmışıq, yuxusuz qalmışıq. Bugün gündə mənim o açsız qalmamı səbəblərindən bir də mənim mədənin ağzının hələ birləşməməsi, quruma gedib. İcra hakimiyyətinin, qazilər şöbəsinin müdürü ilə danışmışam, ona demişəm ki, yəni işlə bağlı. Aydən 600 manat kredit ödəyirəm və problemlərim var da. Mənim atamın özü birinci Qarabağ döyüşçüsüdür, yaralı olub, yəni sağlamında problem var. Anam özü xəstədir, onda problem var. Yəni ən azından mənim bir işlə təmin edin ki, heç olmasa mən aylıq bu kreditlərimi, borcumu ödəyim, yəni evə baxmayadır. Tək gəlir gətirəməyəm, heç kəs işləmir. Yəni sizdən xahişim budur ki, bu işlə bağlı mənə bir kömək göstərərdiniz. Ən azından bir vətən müharibəsi iştirakçısı kimi. Çünki artıq kimə sözünü deyirsən, baxmırlar. Bu qədər məmurlara, bu qədər yerlərə söz demişik, baxılmır. Çünki gərək ya pulun ola, ya adamın ola. Bir tək ümidim sizə, Cənab Ali Başkanım.